bakın, insanlar azalttılar. İnsanlar küçede neşe çekebilirler. İnsanlar istediklerini giyinebilirler. İnsanlar istedikleri insanla sevişmek ve ondan razı kalmak, ondan memnun kalmak hakkına sahiptirler. Ve eğer siz bir gün bunun üzbatından başınıza göğden taşların yalacağına inanırsınızsa, bugünlük bu kadar. Dünün akşam CNN televiziyasının haberler programından sonra desem ki səhərə qədər yata bilməmişəm və öskürürəm, boğuluram, temperaturum qalxır deyə tam bir psixoz vəziyyətində qaldım. Onun səbəbi də oydu ki, Amerikada xəstəlik çox sürətli bir şəkildə artır. Hal-hazırda Birləşmiş Ştatlarda koronavirusa yoluxmuş xəstələrin sayı 175 min nəfər kimi bir rəqəmlə ifadə olunur.